Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dünyada Ərəbistan səhrasında su çıxdı, Səudiyyə Ərəbistanında səhranın ortasında su çıxıb və çay əmələ gəlib. Gündem az yeni pres azı istinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Qeyd edək ki, bu ilk dəfədir baş verib.